Fransa'nın hayasızlığı dayanmak değilmiş. Belə ki, Fransa Xarici İşlər Naziri Catherine Colonna bəyan edib ki, Fransa Ermənistanın ərazi bütövlüyünün pozulması qarşısında onunla tam həmrəydi. Colonna qeyd edib ki, 13 sentyabr hücumundan sonra Fransa vəziyyəti sabitləşdirmək üçün səylər göstərib. Azərbaycan Silahlı Qüvvələrinin öz əvvəlki mövqelərinə qayıtmasını tələb edib. Onun sözlərinə görə, ayın sonuna kimi Avropa İttifaqının 2 aylık mülki missiyasının Ermənistan sərhədi boyunca yerləşdirilməsi barədə razılıq əldə olunub. Start. Bu missiyanın məqsədi vəziyyəti sabitləşdirmək və tərəflər arasında prosesə başlamaq. Ümid edirik ki, bu missiya qarşıda sərhədlərin delimitasiyası prosesinə öz töhfəsini verəcək. Ermənistan Fransanın dəstəyinə tam arxalana bilər. Statın sonu. Görünən soğudur ki, Minsk qrupunu bərpa edə bilməyən Fransa, fakt araşdırıcı missiya adı altında öz çirkin məqsədlərini həyata keçirmək istəyir. Ancaq hansı fakt araşdırıcı missiyadan söhbət gedə bilər ki, 30 il Azərbaycan əraziləri işğal altında qaldı, amma gələcək iradə ortaya qoyulmadı. Azərbaycanın təkidli tələblərindən sonra 2010-cu ildə ATƏT-in fakt araşdırıcı missiyası gəldi. Amma ortalığa tutarlı bir sənəd qoymadı. Araşdırdıqları faktların isə heç bir əhəmiyyəti olmadı. Konkret hansısa tədbir də görmədilər. Belə olan halda 13 sentyabr erməni təxribatına görə hansı fakt araşdırıcı missiyadan söhbət gedə bilər? Məsələyə münasibət bildirən Yeni Yol Partiyasının sədri Ramil Hüseynov hesab edir ki, bütün bunlar Fransanın Azərbaycana yönəlik növbəti məkirli siyasətidir. Əvvəla Fransa Azərbaycana münasibətdə heç vaxt ədalətli olmayıb. O baxımdan Fransa Xarici İşlər Nazirinin ölkəmizə qarşı sərsəmləməsi heç də təəccüblü deyil. Fransa 1997-ci ildə həmsədr olandan sonra danışıqların nəticə verməməsi üçün nə mümkündürsə onu edib. Vətən müharibəsinin ilk günlərində Fransa Azərbaycana qarşı çıxdı. Bizi yaxın şərqdən İslamçı terroristlər gətirməkdə ittiham etdilər. Macron Fransanın ATƏT-in Minsk qrupu həmsədri mandatını yalnız Ermənistanın maraqlarını müdafiə etmək kontekstində istifadə etmək istəyib və buna uyğun da hərəkət edib. Simasızlığın dərəcəsinə baxın ki, 13 sentyabr erməni təxribatına görə ATƏT-in fakt araşdırıcı missiyasını bərpa etmək istəyirlər. Ermənistan Azərbaycan ərazilərini işğal edəndən sonra bütün yaşayış məntəqələri məhv edildi. Ancaq humanizm dəyərlərinin qoruyucusu qismində küyə çıxış edən Fransa bir dəfə də olsun bunu qınamadı. Nədənsə o zaman fakt araşdırıcı missiya Parisin işyadına da düşmədi. Ona görə də Xarici İşlər Naziri Catherine Colonna'nın səsləndirdiyi fikirlər sadəcə Fransanın timansızlığını göstərir.